Salam aleyküm, xoş gəlmisiniz. Mən Mehdiyev Elmin Qəşəmoğlu. 1985-ci ildə Qərbi Azərbaycanda Amasya rayonunda Yeniyol kəndində dünyaya gəlmişəm. 88-ci ildə köçmüşük biz Zaqatalaya. Zaqataladan gəlmişik Bakıya, Kənd Nəhmətliyə köçmüşük. Kənd Nəhmətdə orta məktəbdə, 64 nömrəli məktəbdə oxumuşuq. Sonra da belə Azərbaycanda da yaşayırıq da. Elmin bəy, neçənci ildə hərbi xidmətdə olmuşsunuz? 2003 iyul prizivi olmuşam. Daxili qoşunlarda Gəncədə qulluq eləmişəm. Necə oldu ki, siz bu idmana, pəhlivanlığa maraq yarandınız? Bizdə Dəli Babadan güc həmişə çox böyük olub da, güclü nəsil olmuşuq hamımızda. Yəni, o güc elə bir şeydir ki, nəsildən gələn bir şeylərdir, qüvvətdə məsəl üçün nəsillər olur da. Bizim də elə nəslimizin elə çoxu, elə maşallah, güclü, qüvvətli və bədənli insanlardır. Təbii ha, rajdomla. Elmin bəy, bu idmanla məşğul olmaq sizin üçün sadəcə bir idmandır, yoxsa bir həyat tərzidir? Bu, həm mənim üçün idmandır, həm də həyat tərzidir. Çünki mən istəyirəm ki, o deyir, görürsünüz, bütün dünyalarda özünü təbliğ edən, məsəl üçün, insanlar var. Mən də istəyirəm ki, elə Azərbaycanımızı, həm gənclərimizi, gələcəyimizi, elə çoxu bizi kimi, bizdən övnək alıb, idmanı insanlara təbliğ etdiyimiz kimi, insanlar da güclü olmalıdır. Bizim xalqımız, millətimiz, dəyərli xalqım mənim güclü olmalıdır. Elmin bəy, bu cür güc nümayişlərinə necə başladınız? Necə oldu ki, siz başladınız? Bu güc nümayişlərim, mən elə bir şey bilsiniz. Mən elə uşaq vaxtımdan bu güclü insan olmuşam. Sadəcə baxdım ki, bu dünyada, bizdə Azərbaycanda var insanlar. Ancaq dildə güclüdürlər. İnsan gələ dildə yox, qolda güclü olur. Dildən danışmaqla heç kim heç nə vermir ki. Burada oturum mən də o qədər danışım ki, boş-boş, onlar heç kim heç nə vermir. Amma gələk əməldə göstərdirsən ki, mən həqiqi də buyam. O, bizim burada durum, oturum İvan Drago edeyim, İvan Drago belədir. Məsəl üçün, Bruce Lee belədir. Sən gələk özün təkmilləşdirəsən, eləyəsən, bunu qoyasan qabağa ki, deyəsən ki, qardaşım, bu da budur. Elədir, və salam. Çox sağ olun. Elmin bəy, ilk dəfə dəmiri əydiyiniz an yadınızdadır. Necə oldu? İlk dəfə, misal üçün, test eləyəndə bir dəmiri əydiniz və bu an nə hiss etdiniz? Zaten mən özümə həmişə əmin, tövbə estağfurullah, təkəbbürdən Allah'a sığınıram. Mən özümə əmin insanam. Yəni o var məndə, uşaqlıqdan var idi, amma eləmirdim elə şeylər. Vallahi o insanlara baxsan indi uşağıydıq, Quran and olsun, deyil, məsəl üçün belə bir şeylər. Nə bilmək, işimiz, gücümüz o idi, ondan ibarət bir şeylər idi. İndi bu cəmaət onu, məsəl üçün, çıxardıb ki, ay nə bilməm, mən gücdür, nədir? O güc bizdə uşaq vaxtından var. Əllərinizin, bədəninizin zədələnməməsi üçün hansı tədbirlər görürsünüz? Heç bir şey tədbir görmürəm. Elə nədir, əllərimdən bax, bütün hamısı cırıq-cırıqdır. Görürsünüz? Göstərişlərdə ən çətin performansınız hansı oldu? Mənim göstərişlərimin hamısı çətindir. Hamısı çətindir. Prost aradım, mənim qardaşlarım var, o Ruslan qardaşım var. Onlar prost sadəcə bir dənə su gətirib mənə, belə 5 litrelik. Mən qardaşım deyim mənəm. O mənə deyir ki, bunun məsəl üçün falan adam biri Özbəkistanda, biri məndən durub göğü özünü düet edib. Mən 20 litrelik kanister vururam, patladıram. O da 5 litrelik kanister vururdu. Ruslan qardaşım mənə xahiş elədi ki, mən onu eləyən deyirəm, o mənim üçün ayıbdır. Həqiqi də o mənim əlimə götürəndə utanıram da, mənlik deyirəm. Elə bir dənə şapalaq vurursan başına ki, hayır bu boş şeydir ki. Sırada məsəl üçün, görürsən bizdə də o şəxsiyyət olmayan adamlar sırada qaçır onun əlinə alır, bu nədir ki? Bunun mən deyirəm ki, bunu elə verəydim da, boş şeydir da, boş üçün, elə verəm, murta. İnsanlar belə realda həm sizi görəndə, həm videolarda görəndə, kommentlərdə nə cür reaksiyalar verir? Çünki biz oxumuşuq, çox belə heyrətamiz reaksiyalar verirlər ki, inanılmazdır, yəni ki, ola bilməz belə bir şey. Elə vallahi. Belə realda bir dənə üzr istəyirəm. Bax, insan var, düşüncəsi var. Amma insan da var, o bilmir. Ümumiyyətlə, heç nədən anlayışı yoxdur. Həyat tərzindən heç anlayışı yoxdur. Heç yaşamından
anlayışı yoxdur. Ona görə də elə reaksiya verirlər. Onlar məsəl üçün bilsələr ki, məsəl üçün adi insansan da götür çılpaq əlinlə danqadan nəyəsə vur. Bir dəfə vura bilərsən, 2 dəfə ya da 3 dəfə. Vəssalam, düzdür yoxsa yox. Ondan sonra sən nə vura bilərsən? Heç nə. Vəssalam. Təşəkkür edirəm. Bu da millət də mənə çox həqiqətən də mən çölə də çıxıram. Allah bütün mənim xalqım, millətimi qorusun. Mənə nə qədər dəyər verirlərsə. İndi sən necədir? Pis də var, yaxşı da var, o heç. Amma yaxşılarımız çoxdur. Çox-çoxdur yaxşılarımız. Allah bütün mənim xalqım, millətimi qorusun. Elə pisləri də qorusun. Allah onları ıslah eləsin ki, onlar da düzgün yola qayıtsın inşallah. Amma yaxşılar laf çoxdur. Bizi dəstəkləyirlər, sevirlər. Bizi görəndə inanmırlar ki, bu insan həqiqi budur, yoxsa yox. Amma baxıram ki, dəyər verirlər bizə. Təşəkkürlər. Bu işdə qorxu olurmu Elmir bəy? Heç riskli bir vəziyyətə düşmüsünüzmü bu testləri apararkən? Yox, mən nə qorxunç ola bilər. Şu Allah. Qorxunç şey yoxdur. Şu Allah, gözümüzdə qorxuluq deyilən bir şey yoxdur. Azərbaycanda bu sahəyə maraq necədir? Siz heç düşünürsünüz? Yox, mən bir dənə üzr istəyirəm. İndi mənim aslanlarım çoxdur. Öpürəm buradan onların hamısını. Allah onları qorusun. Gənc aslanlarım var ki, onlar bu işlərlə məşğul olurlar. Amma mən onlara tövsiyə edirəm ki, həmişə özləri kimi olmalıdır, özü kimi. İnsan özü olsa, bir ki, irəli gedə biləcək. Özü ha. Məsəl üçün, bu eləyir bunu, mən də götürüm bunu eləyim, onda heç vaxt irəli getmək yoxdur. Çünki o kişi onu eləyir də, düzdür. Məsələn, biz görürsən ki, biri kimsə çıx deyir ki, mən kimsə düet eləyirəm də, məsəl üçün. Düet eləyən oğlan, sən necə eləyir? Və məsəl üçün, mən bir günlər 3 dənə dəmirə soxuram, o məsəl üçün dəmiri. O mənim məsəl üçün 4-ünü 5-ini qoyub oraya soxmalıdır ki, mənlə düetə gəlib çıxmalıdır ki, qardaş, mən bunu elədim. Fərq göstərir. Bəli, mən 6 dənə armatur əyirəm, məsəl üçün, belə duram, o belə rahat əyirəm də, məsəl üçün. Bir adam 8-ini, 9-unu eləməlidir ki, o mənlə düetə girməlidir, düzdür qardaşım? Yoxsa pis olmasın, boş-boş danışmaq da ona nə olur, keçin. Gələcəkdə daha hansı rekord və ya fərqli güc nümayiş etdirməyi planlaşdırmısınız? Mən sizə bir qardaş kimi deyim ki, vallah, billah, mənim etdiyim işlərin elə hamısı elə rekord mən üçündür, vallah. İndi bir iki dənə sizə göstərəcəm o dəmir dünürlərdən. Görün ki, o özünüz belə şahid olun, reallığı. Görün o nədir? Görün alınan işdir, yoxsa yox. Amma mən onu alındırıram. İndi sən bunu gəlib baxmayacaqsan? Amasya alıp Pələncin yanındayıq. Ay, qardaşım, indi sən buna gəlib baxmayacaqsan? Yox, baxıb, bax, vur, dəmir vur, hala. Mən vura bilməyəcəm. Mən Burada, eşq olsun turaşdım. Bax. aslanlara baxın. Ola. Gel bax, gel bax. Allah'ın işti qardaşım. Aslan qardaşın. Qərbi Azərbaycanın Amasya rayonu Yeynol kəndindən. Yerim gel bir bak gör bu alınan işti. Göçəlikdir. Təmiz işdir. Çox çətin işdir, həqiqətən hal-hazırda Amasya Pələncinin. Budur. Amasya Pələncisi dostlar, bu Amasya Pələncisi, Amasyalı oğlan, yəqin ki, hamı tanıyır, Azərbaycanı tanıyır. Dünya tanır, dünya. Dünya şöhrətli bir insan. 1 milyon 400 milyon artıq izləyicisi var. 1 milyon nədir? Mən 30 dənə səhifəmi vurublar. Vallahi. 30 səhifəmi vurdular. 30 səhifəmi vurmasalar 5 milyon taşçım var. Prost gözü götürməyən insanlar çoxdur. Bu getdi. Bu getdi. Yerim gördünüz nə var nə yox həyatda. Bir şey saxlayalım. Yer az. Siz mən burada bunları elə də danışmayın. Qolunuza qısınızı qırım gedin. Valla.
Buradan Amit kardeşimiz deyir ki, Amit kardeşe salam. Öpürəm Hamid səni. Yox ki buna bax bir. Geldi. Buna bax, buna bax. Gör Allah'ın işdə, Allah'ın işdə, elə deyil. Və millət ona baxır da. Boş-boş danışırlar, dəmir yandırdıqla qardı. Bax elə. Amasyası. Ne olur, gedək? Gedəyin. Qoyun bir dənə sizə bunu başqa cür eləyim. Bunu qoyursan belə. Söküp yığılsana deyirlər də. Bu da ayı pəncəsi. Ay səndə. Bəli. Qardaşlar. Görürsüz bəzi insanlar. Baba gördük. Bu neçə qardaşım? Nəzikdir, kişisən. Bu yok bu. Alınan işdir. Bunu Vallahi. Alınan işdir. süper. Həqiqətən. Yo alınan işdir. Yo, yo, mənlik deyil. Yo, ümumiyyətlə. Yo. Bunu ancaq siz eləyə bilərsiniz. Ancaq Amasya fələng eləyə bilər bunu. Öpürəm sizi. Bu da getdi.